Ukrayna ile Rusya arasındaki münasibetlerde gerginliği artır. Bu dəfə zərbə rəsmi Kiyev'den gəlib. Rada Rusiyaya karşı yeni sanksiyalar paketi kabul etmeye hazırlaşır. Ukrayna parlamenti hükümete Rusiyaya karşı iqtisadi sanksiyalar tətbiq etməyə icazə verib. Yerli telekanalların məlumatına görə bu barədə Ukraynanın baş naziri Arseniy Yatsenyuk Ali Radanın iclasında bildirib. Onun sözlərinə görə sanksiyalar 2016-cı il yanvarın 1-dən qüvvəyə minəcək. Yatsenyuk parlamentə Ukraynanın xarici iqtisadi fəaliyyəti haqqında qanuna dəyişikliklərin edilməsi haqqında qanun layihəsini təqdim edib. O bildirib ki, dəyişikliklərin məqsədi Rusiyaya qarşı analoji tədbirlərin həyata keçirilməsidir. Həmin qanun sanksiyaların tətbiq edilməsi səlahiyyətinin Ukrayna Nazirlər Kabinetinə verilməsini nəzərdə tutur. Bundan əvvəl Rusiyada yanvarın 1-dən Ukraynaya qarşı güzəşsiz ticarət rejiminin və ərzaq embargosunun tətbiqi barədə qərar qəbul etmişdi.